Buyurun, Vüsal Bey, gəlin elə sizinlə başlayaq. Bugün biz sosial şəbəkələrdə, internetdə yetərincə ölkəmizi yüksək səviyyədə təbliğ edən, tanıtdıran, eyni zamanda müxtəlif peşə sahələrinin nümayəndələrinin apardıqları araşdırmalarla, eyni zamanda maraqlı məlumatlarla da belə deyək, öz imzası ilə tanınan insanlarımız var. Düzdürmü ki, onlardan elə biri də sizsiniz. Və olduqca çox böyük bir izləyici auditoriyanız var. Müsbət tərəflər. Bugün müsbəti necə göstərək biz? Necə onu aşılayaq öz auditoriyamıza, izləyicilərimizə, internet izləyicilərimizə və istifadəçilərimizə? Buyurun. Bəli, başdan deyim ki, çox çətindir. Çünki bu məsələ dəfələrlə qalxıb, xaricdə Amerika media sözü dəfələrlə bunu araşdırıb. Bəli. Facebookun, ümumiyyətlə, sosial şəbəkələrin marağı bizim fikirlərimizin insanlara yayılmağı deyil. O cümlədən də müsbət fikirlərin yayılmağı deyil. Onların yeganə marağı budur ki, insanlar sosial şəbəkədə daha çox vaxt keçirsinlər. İnsanlar nə zaman sosial şəbəkədə daha çox vaxt keçirdilər? Yəni, niyə bunu istəyirlər? Çünki onların qazancı reklam göstərməkdən gəlir və orta statistik istifadəçi sosial şəbəkədə nə qədər çox qalacaqsa, hər 15-20 dəqiqədən bir ona bir reklam göstərilirsə, yəni nə qədər çox qalsaq, o qədər çox reklam göstərəcək bizə və bir o qədər çox pul qazanacaq. Yəni, yeganə məqsəd odur ki, bizi sosial şəbəkədə daha çox saxlasın. Bu zaman bizim marağımızla sosial şəbəkənin maraqları bir-birindən fərqlənir. Çünki insanlara müsbət emosiya yaradan, müsbət yüklü xəbərlər göstərəndə bu adətən mübahisə doğurmur, üstündə çəkişmə yaranmır, insanlar görürlər və keçirlər. Amma mənfi yüklü hadisələr mübahisə doğurur, hərə bir fikir yazır, fikirlər arasında ziddiyyət yaranır, toqquşmalar əmələ gəlir. Nəticədə siz yenə şərh yazırsınız, yenə şərh yazırsınız, qarşı tərəf yazır, sizin yazdıqlarınızı başqaları oxuyur, mübahisəyə başqaları qoşulur, siz sosial şəbəkədə daha çox qalırsınız. Yəni, şirkətin istədiyi konkret Facebookdan danışırsa, Meta-nın istədiyi budur, siz orada daha çox qalasınız. Bu işin bir tərəfi. Buna görə də onlar öz alqoritmlərini elə nizamlayırlar ki, düzdür, bu sirdir. 7 möhürün altında gizlədilən sirdir ki, Meta olsun, Alphabet olsun, ByteDance olsun, TikTok-un ana şirkətidir. Öz alqoritmləri necə nizamlayırlar? Bu sirdir, amma ümumi bilinən budur. Onlar bizə elə nizamlayırlar ki, müsbətin faizi az olsun, negativin faizi, mənfinin faizi çox olsun. Deyək ki, 60-ın 40-a. Bəzən xüsusi məqamlarda 70-in 30-a, 70% negativ, 30% pozitiv xəbərlər bizə göstərirlər. Ki, biz sosial şəbəkədə daha çox vaxt keçirdik. Onlar bizim vaxtımızı alırlar bizdən. Yəni, insanlarda belə bir fikir var ki, pulsuz istifadə edirəm. Xeyr, sən onu vaxtınla ödüyorsan, vaxt da puldu axı, vaxtınla bunun əvəzini ödüyorsan. Bu siyasət dəfələrlə kəskin tənqidlərə məruz qalır. Amerikanın özündə, yəni Konqresdə dinləmələr zamanı Zuckerberg-ə bu dəfələrlə bu sual verilib ki, siz bilərəkdən insanlara negativ xəbərləri daha çox göstərirsiniz. Amma hələ ki, bununla bağlı heç bir şey eləmək olmur. Bu, yəni, sosial şəbəkənin əsas siyasəti budur. Sadəcə olaraq, hələ ki, bizim eləyə biləcəyimiz nədir? Yəqin ki, indi verilişin irəliləyən hissələrində daha geniş danışarıq. Hələ ki, birincisi istifadəçilərin savadlanması lazımdır. Yəni, bilməliyik ki, bizim qabağımıza çıxan negativ xəbərlər, ziddiyyət dolu, çəkişmə dolu, toqquşmaya aparan xəbərlər bu təsadüf deyil. Bilməliyik ki, həyat bundan ibarət deyil, işıqlı tərəf də var. Sadəcə işıqlı tərəf bizə göstərilmir. Niyə? Çünki bu iqtisadi cəhətdən sərfəlidir. Aydındır.